değerli şagirdlerimiz, sizi karşıda gelen Novruz Bayramı münasibetiyle tebrik ediyoruz. Allah sizlere can sağlığı versin. Həmişe sevizli olasınız. Biraz da şahsınızın özü için. Salam əziz balalar. Hamınızı hoş gördük bu güzel Novruz Bayramında. Bildiğiniz gibi köhnə ili yola verdik. Təzə ildə sizə arzu edən uzun ömür can sağlığı. Arzu edirəm ki, üzünüzdən baha təbəssüm heç bir zaman əskik olmasın. Amin. Əziz balalar, arzu edirəm ki, şəkər bura paxlava kimi şirin olasınız. Şam kimi də işıq saçarsınız. Sağ olun. Değerli qonaqlar, əziz balalar, bilirsiniz ki, bizim Novruz Bayramı çok güzel adet ənənələri var. Onlardan da biri ilə Novruz Bayramıdır. Novruz Bayramında şiriniyat pişirirlər, yumurta boyuyorlar, səməni qoyurlar, süfrəni bəziyirlər, uşaqlar şeylər, bayatılar deyirlər. İndi görün mü, siz bugün mənim üçün nə hazırlamışsınız? İndi isə Novruz Bayramı başlamasına start veririk. Salam, hamınızı hoş gördük. Hörmətli müəllimlər, valideynlər, qonaqlar və məktəbimizin şagirdləri. Mən sizi bu Novruz Bayramı münasibətilə səmimi qəlbdən təbrik edirəm. Sizə uzun ömür, ən başlıcası isə can sağlığı arzulayıram. Arzu edirəm ki, həyatınız həmişə şən olsun, firavan olsun. Günləriniz bax bugünkü kimi həmişə çalışılı olsun. Üzünüzdən təbəssüm heç vaxt əski olmasın. Və hər birinizi bir daha ürəkdən təbrik edirəm. Və ən böyük arzu və bütün Azərbaycan xalqının arzusu odur ki, bu gələn iki Novruz bayramını biz işğal olunmuş torpaqlarımızda qeyd edək. Bir daha bayramımız mübarək olsun. Var. Birinci su çərşənbəsi, ikinci ot çərşənbəsi, üçüncü yer çərşənbəsi, dördüncü sonuncu ilahi torpaq çərşənbəmizdir. Və sizə arzu edirəm ki, bu təzə ildə ömrünüz su kimi şəffaf olsun, problemləriniz odda yansın, dərdlərinizi yelə aparsın, süfrəniz də torpaq qədər ruzili bərəkətli olsun. Amin inşallah. Əziz balalar, bizim bir istidadlı balamız var, bütün tədbirlərdə öndə olur, başda olur. Bir Fatma balamızı alqışlarımızla bir bura dəvət edək. Mənim əziz vətənim, ruhum, canım və tənim. Qüdrətə bax adında, hikmətə bax adında, deyim də sən xəzinə. Baxıb nurlu üzünə, aralına, dağına, gözəl Qarabağına. Ad qoyub can deyiblər, Azərbaycan deyiblər. Səni vətən seçənlər, adına and içənlər. Çinarına han dedi, dağına sultan dedi. Laf işi qan olan da, yolunda qurban dedi. Canında can olan da, yarım can da can dedi. Mən də can, can deyirəm, Azərbaycan deyirəm. Mənim Azərbaycanım, adımın da canı var. Könlümün nə qorxusu, nə də həyəcanı var. Bilməyən bilə bilməz, bu vətən ölə bilməz. Niyə, nədən, nə üçün? Çünki tükənməz gücüm, hamı sənə can deyir, can Azərbaycan deyir. Üç rəngli bayrağına canını qurban verir. Üç rəngli bayrağına canını qurban verim. Çox sağ olun, mənim gözəl bana. Fatma qızımın gözəl şey deməyinə yanaşı. Bəlkə bizə bir qəqsd eləyəsən.
İnşallah Allah saxlasın. Həmrəti kimi göz önündəsən. Deyəcəm, birinci şan şöhrətim Azərbaycana. Azərbaycanın gələcək balalarıdır. Göz açandan yanımdakı, tək çıxmayan canımdakı, əbədiyən qanımdakı şan şöhrətim Azərbaycan. Bol çörəyindən yeyərəm, şənliyinə xoş geyərəm, yaşadıqca mən deyərəm, şan şöhrətim Azərbaycan. Uğurludur sənlə yolum, çox parlaqdır sağım, solum, bu adına qurban olum. Şan şöhrətim Azərbaycan, şan şöhrətim Azərbaycan və deyərəm, Novruza aiddir. Novruz bayramınız mübarək olsun. Şeyh yağır yenə də tutub çəməni. Novruzda qonaqdır bizə səməni. Qoşa sevindirir sizinlə məni. Novruz bayramınız mübarək olsun. Səmadan günəş də şəfəqlər saçır. Cüyürlər mələyir, ceyranlar qaçır. Bu bahar ayında tər güllər açır. Novruz bayramınız mübarək olsun. Təbiət oyanıb yenə canlanır. Küləklə otların saçı daranıb. Əzəldən bu bahar bizə yaranıb. Novruz bayramınız mübarək olsun. Novruz bayramınız mübarək olsun. Ay Cəfər müəllim, mən bütün şeylərimi analardan deyərəm. Gözəl analar var, izin verin bir analardan da deyim. Ay mənim başımın tacı analar, canım qurban bütün analara. Çoxlu fəsilləri siz yola saldınız. Həyatdan nə qədər zülümlər aldınız. Dəyilən möhür tək qəlbində qaldınız. Ay mənim başımın tacı analar. Az ömrün qiyməti bahadır, baha. Sizsiz bülbüllər də oxumaz daha. Duanız çevirdi məni bir şaha. Ay mənim başımın tacı analar. Nə desəz edərəm, mən deyərəm can. Mənə bahar olur sizinlə hər yan. Sizə qurban olsun, qoy şair Kamran. Ay mənim başımın tacı analar. Ay mənim başımın tacı analar. Var olun, gözəl bayramınız mübarək olsun. Bu gözəlliyi efirlərdə də səsləndirəcəm. Var olsun uşaqlarımız, var olun, var olun.
sesi dağıtı balamızda var. Gözəl ritmini rəqs edəcək. Uşaqlar da eğlenir, arkasında yaz gelir.
ayağım, hə bağçamın bağım, siz dostlarım quşa quşa. Axar sular aşır aşır, dağ dələlər yaşıl yaşır. Sevincimiz həddən aşır, sevimli xoş bahar gəlir. Dağda çoban çalır tütək, ot otlayır qoyur inək. Əsir səri səri gülək, sevimli xoş bahar gəlir. Qoşlar uçur qatar qatar, çiçəklənib göy bağçalar. Ay uşaqlar, ay uşaqlar, sevimli xoş bahar gəlir. Xanım bacı oturmadır ayağa, gətir qoy oyna, şişmiş qoy qabağa, qonaq et bizi çəkər qayğanağa. Sizin bu təzə bayramınız mübarək, ayınız, ilininiz, gününüz, rəftəniz mübarək. Novruz gəlir yaz gəlir, söhbətlərə saz gəlir, bülbüllər cəhcə vurur çöllərə avaz. Yollar ərvan boyanar, ellərə arzu yağar, ellər yollara sevinç qonar bayram axşamlarında. Nəğmə olar dalğalar, qış dönür ovar baxar, qış dönür ovar baxar. Yaz deyir ki, bağlarım var, güllərim var, çiçək çiçək. Qoxla məni, ətini çək, mənə könül bağlayırlar, hər sevimi saxlayırlar, oran üzü görmək.
olsan güzel bağlar. Bizdə burada mədəniyyətçisi iştirak edir. Mamusda kənd folklor evinin müdürəsi Nurlanə xanımı səhnəyə dəvət edirəm. Onun da sizə təbrikləri var. Hər birinizi xoş gördük bu gözəl gündə, bu gözəl tədbirdə. Mənim çox xüsusi sevindici haldır ki, yenə bir gözəl göyçə ballarla görüşdük bugünkü günü. Hər birinin müdiriyyətə öz minnətdarlığımı bildirirəm, müəllimlərinə öz minnətdarlığımı bildirirəm. Gələn günləriniz ruzi, bərəkətli, bollu olsun inşallah. Allah Tanrı bizim ölkəmizin üstündə qara buludlar tezliklə yox eləsin. Həmişə günəşimiz, çırağımız gür yansın inşallah. Hər birinizi təbrik edirəm. Əlbəttə ki, biz də bugün Mamusdakənd folklor evi olaraq əliboş gəlməmiş əz uşaqlar. İndi isə bizim gözəl bir qızımız Röyə xanım Ay Qaşı Gözü Qara Göz mahnısına rəqs edəcək. Buyursun, alqışlarınızla.
sahibkarlıq evinində bir rəqs dərnəyi var. Onun da gözəl bir balası var. O da istəyir siz üçün bir gözəl rəqs eləsin. Bir alqışlarınız o bala da gəlsin. O rəqs eləsin. Thank you.
Tohum Cəfərli. Siz üçün gözəl bir mahnı əmanət ki bütün həmkarlarıma təşəkkür edirəm. Gəldilər uşaqların sevincinə sevinç qatdılar. Türkəkarın müdürü olan Poloklor evinin müdürü Çingiz müəllimə təşəkkür edirəm bir alqışlarınızla. Kənan Işıq kənd sənətkarlıq evinin bədii rəhbəri Pərvan Bağlıova təşəkkür edirəm. Şıxakaran kənd Poloklor evinin rəhbəri olan Süzayr müəllimə təşəkkür edirəm. Bizimlə həmişə bərabər bütün tədbirlərə rəng qatan operator qardaşımız Turala da təşəkkür edirəm sonsuz. Çox sağ olun, var olasınız.
İndi isə yenə də Daşdalıqca kənd sənətkarlıq evindən Sevinç Məmmədovanı səhnəyə dəvət edirəm. Tatuva kənd sənətkarlıq qurudunun rəhbəri Mahir qardaşıma təşəkkürümü bildirirəm. Ürgədən İlham qardaşıma təşəkkürümü bildirirəm. Aysel'e, Zöre'ye, Şefek'e ve bütün medeniyetçilere de bir alkış gelsin. Çok sağ olun. Yeah.